Hulusi Akar Türkiye'nin Azerbaycan'daki sülh hüfesinden danıştı. Zähmet olmasa videonu beğenip fikirlerinizi yazın. Quru kuvvetlerimiz vətənimizin, hüdudlarımızın ve Nəcib milletimizin tehlikesliğine yönelen her cür tehdit ve tehlikeye karşı yurdumuzda ve sərhədlerimizden kenarda əzm ve qərarlılıqla mübarizə aparmaqdadır. Pravda az haber verir ki, bunu Türkiye'nin Milli Müdafiye Naziri Hulusi Akar Quru kuvvetlerinin yaradılmasının 2230. ili münasibetiyle Türkiye ordusuna ünvanladığı təbrik mətnində deyib. Quru kuvvetlerimiz pandemiya şartlarına rağmen BMT, NATO, ATƏT, Avropa İttifaqı bazasında ve iki tərəfli müqavilələr çerçevesinde Afganistan, Kosova, Bosniya, Ersegovina, Azerbaycan, Libya, Qatar, Somali kimi bir çox coğrafyada regional, global sülh ve sabitliğe de büyük töhfə verib nazir qeyd edib. Şahinlerimiz Türkiye səmasında. Azerbaycan hərbi pilotlarının da iştirakı ilə Türkiye'nin Konya şəhərində keçirilən Anadolu Qartalı 2021 Beynəlxalq Taktik Uçuş təlimi devam edir. Axaraz haber verir ki, təlimin növbəti günündə Azerbaycan Hərbi Hava Qüvvələrinin uçuş heyəti şərti düşmənin yer və hava hədəflərinin məhv edilməsi üzrə növbəti döyüş tapşırıqlarını icra edib. Tapşırığa əsasən hərbi pilotlarımız hava növbətçiliyini təşkil edib, hava sərhədini pozmağa cəhd göstərən şərti düşmənin aşkar olunaraq məhv edilməsini icra edib, eləcə də qarşı tərəfin canlı qüvvəsi və zirehli texnikasına zərbələr endirib. Ermənilər Kəlbəcərdə mövqelərimizi atəşə tutdu. İyunun 26-sında saat 14:50-dən başlayaraq iyunun 27-si saat 03:00 radələrinə dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vardenis rayonunun Yuxarı Şorca kəndi yaxınlığında yerləşən mövqelərdən Kəlbəcər rayonunun Zəyli və İmambinəsi kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən Axaraza verilən məlumata görə Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Ermənistan düşdüyü vəziyyətdən nəticə çıxarmalı, qonşu ölkələrlə əməkdaşlıq üçün yalvarmalıdır. Ermənistan Azərbaycana lazım deyil və dövlətimiz qonşu və dünya ölkələri ilə qurduğu əlaqələrlə gələcəkdə uğurla inkişaf edib yaşaya bilər. Ermənistan isə düşdüyü vəziyyətdən nəticə çıxarmalı və qonşu ölkələrlə əməkdaşlıq üçün yalvarmalıdır. Çünki Ermənistanın gələcəkdə mövcudluğunun və inkişafının açarı Azərbaycanda və Türkiyədədir. Uzaqda yerləşən və onlara havadarlıq edən ölkələr qonşular arasında düşmənçiliyi inkişaf etdirməkdən başqa ermənilərə heç nə verməyib və verməyəcək. Bunu Pravda Azı açıqlamasında Milli Məclisin deputatı Azər Badamov deyib. Deputat bildirib ki, Ermənistan 30 ildə Azərbaycanın torpaqlarını işğal altında saxlamaqla özünü dünyadan təcrid edib dalan ölkəyə çevirib. Bu illərdə ermənilər özlərində düşmənçilik meyillərini inkişaf etdirməklə ölkəsini iqtisadi və siyasi böhrana sürükləyiblər. Burada bir sual yaranır. Ermənistanın qonşu ölkələrə qarşı torpaq iddiaları ermənilərə nə verdi? Qısa olaraq cavab budur ki, heç nə vermədi və SSR-nin dağılmasından sonra müstəqilliyindən də məhrum oldu. Atalar məsəli var. Çox istəyən azdan da qalar. Bugün Ermənistan azdan da kənarda qalıb. Ölkəsinin blokadada olması və əllərinə düşən 3-5 dollarını da minalara verib torpaqlarımızda bastırmaqdan heç nə qazanmayıblar. Azərbaycan ötən 30 ildə danışıqlar vasitəsilə torpaqlarımızı işğaldan azad edilməsi ilə razılaşmaqla Ermənistana inkişafa qovuşmaq üçün şans verib. Amma bunlar öz xain niyyətlərindən əl çəkmədilər və bataqlıqda boğulublar. Böyük arzularla bastırdıqları minalanmış əraziləri Azərbaycanın müzəffər ordusu işğaldan azad edib. Ermənilərin pulları Azərbaycanda torpağın altında batıb. Həm də səfalətdən və şəraitsizlikdən bu 30 ilə yaxın müddətdə 2 milyona yaxın əhalisi ölkəsindən qaçıb. İkinci Qarabağ müharibəsində isə 10 minlərlə erməni dığasını Azərbaycanın müzəffər ordusunun qabağına verməklə şikəst etdirib və ya da qırdırdıb. Nəticədə isə məğlub və gülməli duruma düşüblər. Badamov vurğulayıb ki, bu müddət ərzində Azərbaycan iqtisadiyyatı inkişaf edib və beynəlxalq siyasətdə və diplomatiyada ölkənin haqq səsi qəbul işidilib. Ölkənin yerləşdiyi coğrafiyadan çox məharətlə istifadə edilərək beynəlxalq nəqliyyat dəhlizləri istifadəyə verilib. Həmçinin yeni neft-qaz beynəlxalq nəqletmə kəmərləri və dəmir yolu layihəsi icra edilib və bütün beynəlxalq layihələr Ermənistandan yan keçib. Bugün Azərbaycan dünyaya sürətlə inteqrasiya olunan və qırılmaz tellərlə bağlanmış ölkədir. Azərbaycan Avropanın enerji təhlükəsizliyində rol oynayan vacib aktora çevrilib. Azərbaycan bu illər ərzində ordusunu müasir silahlarla təchiz edərək peşəkarlığını artıraraq inkişaf etdirib. Nəticədə isə 44 günlük vətən müharibəsi ilə öz ərazi bütövlüyünü təmin etməklə uzun illər xalqını narahat edən yeganə problemini də öz gücü ilə həll edib. Nə qədər ki gec deyil Ermənistan rəhbərliyi qonşu ölkələrə torpaq iddialarından və düşmənçilik meyllərindən əl çəkməli və qonşulara əməkdaşlıq üçün xahiş etməlidir. Paşinyan islahatları hazırlaşır. Dəyişikliklərə Xarici İşlər Nazirliyindən başlanılacaq. Ermənistan Xarici İşlər Nazirliyində olduqca maraqlı və radikal dəyişikliklər gözlənilir.
Hazırda Xarici İşlər Nazirliyi baxımsız vəziyyətdədir. Bir aydır bu strukturda nə nazir, nə də nazir müavinləri var. Yeni Sabah az xəbər verir ki, bu barədə Ermənistanda nəşr edilən PAST qəzeti yazır. Mütəxəssislər xaricdə olanlar da daxil olmaqla bütün bunların birbaşa Nikol Paşinyan və onun komandasının uzaq görən və gözlənilməz xarici siyasət fəaliyyəti ilə əlaqəli olduğunu bildirir. Mətbuat bir neçə dəfə Paşinyanın əslində heç kimə güvənmədiyini və hər qərarı demək olar ki, tək başına verdiyini bildirdi. Eyni vəziyyət xarici siyasətdə də izlənilə bilər məqalədə qeyd edilib. Bildirilir ki, Nikol Paşinyanın Ruben Rubinyanı xarici işlər naziri vəzifəsinə təyin edəcəyi barədə yayılan məlumatlar diplomatik korpusların çoxunu təəccübləndirməklə bərabər qəzəbləndirib. Amma onun tək namizəd olmadığı da bildirilir. Qəzet hökumətdəki mənbələrinə əsasən bildirir ki, Paşinyan nazir təyin ediləcək şəxsin köklü islahatlar aparmalı olduğunu və xüsusən də əvvəlki hökumətlə əlaqəli olanların hamısından xilas olmağın vacibliyinə inanır. Paşinyan əmindir ki, nazirlikdə qarışıqlıq yaradan məhz bu cür kadrlardır. Qeyd edək ki, Ermənistan Xarici İşlər Nazirliyi faktiki olaraq boşdur. Bu qurumda nazir və nazir müavinləri istefaya gedib. Son seçkilərdə xaricdə olan erməni diplomatlarının mütləq əksəriyyəti Robert Köçəryanın Ermənistan blokuna səs verib. Bu isə o deməkdir ki, Ermənistanın səfir və diplomatlarının azı 50% dəyişdirilməlidir. Sabah hava necə olacaq? İyunun 28-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin günəşli keçəcək. Şimal-şərq küləyi əsəcək. Milli Hidrometeorologiya Xidmətindən axar azı verilən məlumata görə havanın temperaturu gecə 23-26, gündüz 36-39, bəzi yerlərdə 40 dərəcə, Bakıda gecə 24-26, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 757 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 50-60, gündüz 30-35% olacaq. Abşeron çimərliklərində gözlənilən hava şəraiti şimal-şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 26-27 dərəcə isti, cənub çimərliklərində 27-28 dərəcə isti olacaq. İyunun 28-də Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək, ara bir güclənəcək. Havanın temperaturu gecə 21-26 isti, gündüz 37-42 dərəcə isti, dağlarda gecə 15-20 isti, gündüz 28-33 dərəcə isti olacaq. Koçaryan və Sarkisyanın vəsatətləri rədd edildi. Keçmiş prezidentlər Robert Koçaryan və Serj Sarkisyanın Ermənistan və Mənim Şərəfim Var seçki öncəsi bloklarının və Zartonq partiyasının parlament seçkilərinin nəticələrinin etibarsız qəbul edilməsi ilə bağlı vəsatətləri rədd edilib. Yeni Sabah az xəbər verir ki, bu barədə qərarı Ermənistan Mərkəzi Seçki Komissiyası bugün keçirilən iclas zamanı qəbul edib. Qeyd olunub ki, seçkilər yalnız qanun pozuntularının mövcudluğu bütün seçki prosesinə və son nəticələrə təsir göstərdiyi təqdirdə etibarsız hesab edilə bilər. MSK bu cür məlumatları qeydə almadı, bu da o deməkdir ki, biz seçkiləri etibarsız hesab edə bilməyəcəyik.